Samux sakininde narkotik aşkarlanıb. Rayon polis şöbəsinin əməkdaşlarına daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən rayon sakini Mahir Mehrəliyev saxlanılaraq polis şöbəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman külli miqdarda narkotik vasitəsi olan heroin aşkarlanaraq götürülüb. Götürülən maddi sübutlar ekspertiziyaya təqdim edilib. Faktla bağlı rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Xanım Mircəfərli, Nazir Quliyev, Dünya TV.